arkadaşlar, değerli komşularım, aziz insanlar, her birinizi hoş gördük. Evvela belə bir havada vaxt ayırıb görüşə gəldiyiniz üçün hər birinizə də təşəkkürümü bildirirəm. Bilirsiniz ki, 9 fevralda növbədən kənar parlament seçkiləri keçirilir və mən də Xətai küçəsində doğulan, böyüyüb, başa çatan bir gənc kimi qərara gəldim ki, seçkilərə qatılım və artıq 17 yanvardan etibarən təbliğat təşviqat prosesinə başlamışıq. Bilgəçəyirdən bilirsiniz ki, bir neçə namizəd var və bu namizədlərin içərisində yeni simalar var, yeni gənclər var, yeni insanlar var. Ancaq parlament seçkiləri, növbədən kənar parlament seçkilərinin keçirilməsinin çox vacib, ali məqsədləri var. Bu məqsədlərdən biri və ən birincisi odur ki, mövcud olmuş parlament adekvat deyildi, mövcud olmuş parlament insanların səsinə cavab vermirdi, mövcud olan parlament nəinki əhalini bütövlükdə ölkəmizin apardığı proseslərə adekvat reaksiya verə bilmirdi və insanlar da təbii ki, insanlar arasında da haqlı narazılığa səbəb olur. Mingəçevir şəhər isə spesifik bir şəhərdir. Bu şəhərdə ünvansaqlar, abusəklər, müzəyləşiklər, onlar bizdən də yaşlanırlar bu şəhəri. Bu şəhər zamanında çox intellektual, savadlı insanlarla dolu bir şəhər idi. Bu şəhər zamanında Azərbaycanın MDV məkanının ən gözəl şəhəri idi. Söhbət təkcə şəhərin infrastruktur gözəlliyindən getmir, söhbət insanların yaşayış şəraitindən gedir, insanların sosial təminatından gedir. Ancaq bugün çox təəssüflə və ürək ağrısı ilə qeyd etməliyik ki, Mingəçevir şəhəri çox qazınacaqlı durumdur. Şəhərdə demək olar ki, bir sıra seçicilərlə görüşdə biz bunu qeyd elədik. Şəhərdə bir sıra problemlər var ki, bu problemlər kütləvi problemlərdir. Birincisi, ölkənin heç bir yerində, yəni daha doğrusu heç bir şəhərində insanlar bu qədər, bu uzun müddət ərzində istilikdən əziyyət çəkmirlər. 453 binanın 431-də istilik yox. Və məsələnin maraqlı tərəfi ondan ibarətdir ki, biz bundan bağlı təxminən 6 ay öncə ölkə başçısına müraciət elədik. Yəni şəxsən mənim adımdan getdi müraciət. Onda heç parlament seçkiləri yox idi. Və məlum oldu ki, 2008-2018-ci illərdə cənab prezident bu ayrı hesabat veriblər ki, Mingəçevirdə istilik təminatı 100% və insanlar, belə deyək, doğru dildə desək, evlərində istidən keyfədir. Ancaq sənədləri də biz qaldırdıq arxivdən, çünki bu elə bir həssas mövzudur ki, bu proqram şəklində bir dəfə qəbul olunur və ikincisi olunur. 2018-2023-cü ildə istiliklə bağlı proqram qəbul olunur, orada da Mingəçevirin adı yoxdur. Yəni, Mingəçevirə verilən 10 illik müddət başa çatıb və hesabatlarda, kağızlarda sənədləri göstərir ki, Mingəçevir şəhərində istilik təminatı 100%-dir. İkinci bir məsələ işsizliklə bağlıdır. Bunu da siz məndən görə bilirsiniz. Hər 10 gəncdən, hər 10 insandan bəlkə də 6-7-si işsizdir. Üçüncü ən vacib məsələlərdən biri şəhərdə, xüsusən nəyət evlərində qalan insanlar texniki suyla işlədiyi üçün problemli eləyir. Yəni, belə ordunə deyək, yəni, su pulunu çatdırır. Şəhərin dörd bir tərəfi suyla məhəllə olunur, insanlar suyu pulundan verir. Ölkənin az qalı 100% işıqla təmin edən bir şəhərdə işıq pulundan bağlı heç bir güzəşi yoxdur, əksinə işığı smart kartları ödüyür, yəni, pulundur. Yəni, insanların, xüsusən gənclərin məsulə baxan səmərəli təşkil üçün heç bir əlavə, söhbət intellektual və psixoloji mühitdən gedir, təmin edir. Ona görə insanlar həm işsizlikdən, həm asilə vaxtların normal təşkil olmamasından qoşulur tamamilə başqa bir vərdişlər. Və siz də məndən gözəl bilirsiniz ki, Mingəçevirdə nə qədər dəyərli gənclər var ki, artıq bu pis vərdişlərə qoşulurlar və onların bir çoxunun da həyatından qoşulur. Bu da, yenə də deyirəm, o gənclərin günahı deyil, nə də o ailənin günahı deyil. Bu şəhərdə olan mövcud vəziyyəti acınacaqda göstərsin. Və düzdür, artıq biz bir neçə ərazidə olduq, bir neçə binalarda olduq. Əgər bizi izləyirsinizsə, film səhnəmizə baxırsınızsa, biz bəzi acınacaqlı durumda olan insanlarla görüşdük. Elə mənzillər var ki, yəni bina evində yaşayırlar, bildiyiniz 5 mərtəbəli binalardır, ancaq evlərin odunda qızdırırlar. Elə mənzillər var ki, ümumiyyətlə onlara heç qaz verilmir, yəni bina təhlükəli vəziyyətdə olduğuna görə qazın verilməsi də, təminatı da dayandırılır. Bir
ailədə 4 nəfər, 5 nəfər, uşağı, nəvəsi, oğlu, hamısı, yəni çox bərbat bir vəziyyətdə. Yenə də deyirəm, ya çevir, Azərbaycanın ən gözəl şəhərlərindən biridir, mənim üçün şəxsən birincisidir. Ancaq bütün, ilahi bütün coğrafi və təbii resurslarla müşahidəmdir. Burada sadəcə olaraq Cənab Prezidentin diqqətini, onun bu şəhərə ayırdığı proqramları, sərəncamları və s. gətirib yerinə durdurmaq. Bura gəlib çatır. Ayırır və bütün rayonlara ayrılan vəsaiti, sərəncamları hamısını diqqətlə incələyir, təmadə olaraq. Və mən belə bir qənaətə gəlmişəm ki, Azərbaycan Prezidenti heç bir rayonu, heç bir şəhər digərlərindən fərqləndirir. Hamısını iyi diqqəti, iyi rayonu göstərir. Kimin vicdanı varsa, hələ o diqqəti qayırdı, gətirib camada çatdıra bilir. Camadın yerinə yetirə bilir. Kimin vicdanı yoxdursa, onlar xəyanət edirlər və görəndə Cənab Prezidenti Davosdakı çıxışlara biz bunu gördük. Ondan qabaq Azərbaycan jurnalistlərinə verdiyi müsahibədə də çox gözəl bir məqam deyir ki, mən rayona girirəm, rayonun başçısı, rayonun millət vəkili. Mən soruşuram bunlardan, əhalinin nə problemi var, narahat edən hansı məqamlar var. Deyir, mənə deyirlər, hər şey gözəldir, hər şey təmin olunub, insanlar xoşbəxtdir, hamısının işi, gücü, isti evləri, qaldı. Heç bir problem yoxdur. Problemlər eynədər, məlum olur ki, insanların dərdi çoxdur. Özü də özünə sualı verir ki, mən başa düşmürəm. Baxın, mən bunları danlamıram, bunları ağzı söz edirəm, mən soruşuram problem nədir? Mənə problemi gətirin sadəcə, yəni başqa əlahəddə bir istək deyil. Ona görə mən düşünürəm ki, biz, yəni həm burada eləşənlərə, həm burada eləşənlərə, yaxınları, qohumları, əzizləri, biz bu şəhərdə nəsə bir yer eləməyik. Bəli, şəhərimiz yeri insanlar var ki, onların belə problemi yoxdur. Şükür Allah, günlər, şərəflər, qorumlar, onlar belə narazıdırlar. Onlar belə eyni şeyin illərdir təkrarlanması istəmirlər. Yəni, mühit çox boğucu bir mühit. İnsanlarda perspektiv yoxdur, insanların üzündə ümit yoxdur, insanların gələcəyə inamı yoxdur. Birinci növbədə biz buradan başlamalıyıq. Bəli, siz bir tərif olsa, hər hansı bir çətinliklə olsa, həyatınızı şundurmuşsun, yollaqlarınıza baxmışsınız, onları bir günə sıxartmışsınız. Ancaq bir özünüzə sual verməlisiniz, sizin övladlarınız bu çətinlikləri keçə biləcək mi? Bu çətinliklərə dözə biləcəklər mi? Onlar gələcəkdə də öz övladlarını sizin kimi əziyyətdə qatlaşıb böyüdə biləcəklər mi? Mən sizə tam səmin edeyim ki, bəziləri ola bilər dözsün, ancaq böyük əksəri də dözməyiz. Ona görə biz indidən başlamalıyıq, nələrsə dəyişməliyik, nələrsə yeniləməliyik, nələrisə hansısa bir formada yuxarı dairələrə çatdırmalıyıq. Dünən, yox, sıraqa gün mən görüşdüm o 9 binanın sakinləri ilə. Mən onlara da dedim, benim hər hansı bir namizə gəlib sizə desə ki, mən gələcəm, mənə səs verin, mən sizə yaşadığınız 9 binanı söküb yerinə 9 dənə binə tikəcəm, bilin ki, o namizə sizə olur. Yalan namizə. Bu elə gün geçir, elə bir dərin, elə bir vatandaşlar yuvarlanır ki, onu ancaq və ancaq obyektiv şəkildə proqramları, proqram şəkilində yazıb dövlət başçısına çatdırmaqla, əlini yolu ilə bir yerdə və israrla, təkidlə, xahişlə, mövcud mühiti obyektiv göstərməklə həll eləmək mümkündür. Bunun başqa bir yolu yoxdur. Çünki onda kimsə günahkar, kimsə pisləmək, mən tərəfləmək niyyətində deyiləm. Ancaq uzun illər keçir. Yəni 20 ilə, 25 ilə hər il problemin bir ucundan yapmışlar. Bugünə qədər bu problemlər bu qədər yer olur. Çox dərin bir uçurumun hastanasında Büyük Mingəçevirdə baş verən proseslər bəlkə də ölkənin heç bir yerində baş vermir. Büyük Mingəçevirdə olan təhlükəli bir ölkənin heç bir yerində yoxdur. Söhbət təhlükəli bir ona görə deyilər. Gənclərimiz artıq ümitsizliyə qapanıblar və hansı, belə deyək, legal olmayan yollar varsa o yolları artıq meyilləməyə başlayırlar. Yəni, bir növ kriminallaşma mühiti daha da bu şəhərdə ayaq atmağa başlayır. Ona görə biz bunların hamısı qarşısını qəyə başlamalıyıq. Biz özümüz üçün, o ailəmiz üçün, gələcəyimiz üçün, yollarımız üçün nələrisə yeniləməliyik, təzələməliyik və nələrisə həyatımıza gətirməliyik. Ona görə mən sizin əvvəl bu hava şəraiti çox sərtdir, vaxtınızda çox olmasın əvvəl. Bir daha hər birinizə təşəkkür edirəm. Tutulan insanların hər biri mənim üçün əzizdir. Və ona görə mən düşünürəm ki, mən şübhə etmirəm ki, 9 fevral seçkilərində də siz gəlib, yəni, layiq bildiyiniz insana səs verəcəksiniz. Və bəli, müəyyən söz-söhbətlər gəzir. Deyirlər ki, bu seçkilər də bəlkə kim olacaq, plakətin namizədini yerinə qoyulmaq seçiləcək və s. Amma sizi tam əmin edirəm ki, bu seçkilər tam fərqli olacaq.
mən bilirəm, inanmaq biraz çətindir. Çünki illərdir başqa bir mühit görürsünüz. Sadəcə, tam səmiyyətimlə deyirəm ki, bu seçilər fərqli olacaq. Ona görə hər birinizə təşəkkür edirəm. Var olun. Və əgər kiminizə danışmağa sözü varsa, sözüm budur ki, layiqli olan seçilsin də bir təhlükə. Hər birimizin arzumuz nədir? Bura yolla səbəbimiz odur ki, hər birimiz istəyirik ki, yəni yaşadığımız Mingəçevir şəhəri tam siz deyən standartlara cavab versin. İnşallah biz də arzu edirik ki, Səbur müəllim, siz layiqli insansınız, elə qonşu adından, dostlar adından ilk öncədən sizi təbrik edirəm ki, inşallah və siz olarsınız, nə sözünüz olar, dərdimiz olar, sizə yaxınlaşarıq, sizlər də bizim problemlərimizi həll edəcəksiniz. Təşəkkür edirəm. Deyil problemləri. Bizim problemlərimiz o qədərdir ki, valla bunları biz sadələrcə olsa, bunları ancaq biz axşama qədər sadələ bütərə bilmərik. Çünki bu, şəxsən mən özüm, məsələn, Aydın Mirzə haqqında bir-iki kəlmə sözü deyəcəm. Ona görə ki, bax, o adamla mən dəfələrlə görüşdə olmuşam, bizim şəhərin millət vəkili olur. Yəni, biz ona bəlkə də səs verməmişik. Deputat olub, onu biz çoxlarım deyə bilər. O adamın bu şəhər üçün 20 ildə 20 qəpiklik əgər onun kiməsə, nəsə eləyibsə, valla çıxsın desinlər, şəxsən mən onu görməmişəm. Şəxsən mənim maaş düşüb, məsələn, mən yaş-yaşı mənzilimdə 25 il bundan qabağa alması mənzilinin yerində adam Şadır Sarayı dikdirib, hazırda orada Şadır Sarayından gəlir götürür. Amma bu ki, mən üç uşağına, üç övlədini üzvü istəyirəm, mən orada mənə üç otaqlı mənzil düşürdüm. Mən amma gedib Rusiyanın üzərində qəpə-qəpə pul qazanıb gəlib özümə mənzil almışam. Bizə elə deputat, elə millət vəkili lazım deyil. Mən şəxsən indiki gənc kadrlarla, cavanlarla, valla mən gələcəyi görürəm. Mən elə ilk dəfə Sabur Hüməlim özünü görəndə də, bir adam bizdən hamımız, məsələn, uzun bizim dünya görüşümüz, məsələn, İnsanın sinətinə, nuruna baxanda bilir ki, bu insandan nə olar, nə olmaz yəni. Mən elə sizdək gündən inanmışam ki, Sabuhi müəllimdən bəli bizim şəhərə millət vəkili olar, bizim dərdimizə şərik olar, biz dərdimizi deyə bilərik. Yoxsa mən iki dəfə Aydın müəllimin, müəllimdə deyirəm, bağışlayım, qəbulunda olmağıma baxmayaraq, o, yəni mənim heç bir problemə gücüm çatmır sözünü o madib, mən ondan orada bir dalaşmışam. Mən kimə gedib sözüm deməliyəm? Mən bir də hamıya, yenə deyirəm, hamıya, şəxsən mən öz ailəmə hamıya xaiş edirəm ki, həmən günü gedəyim bizim, şəxsən bizim adımız olan buletinlərdən istifadə edəyim, kimisə adına tullamasınlar, gedəyə o buletinləri seçiniz. Bəlkə də Sabuhi müəllimə səs verir, istəməyən varsa, getməyin, mən seçim. O, ondan istifadə edə bilməsin. Mən də indidən təbrik eləmək istəyirəm, gənc kadrları orada görmək istəyirəm. İnşallah o da olacaq. İnşallah. Sağ olun, mələm. Çox düzgün buyurursunuz. Allah canınıza sağlıq versin, Allah xeyrsindən eləsin. Bütün millətimizə, halımıza, millətimizə, düşərlə olsun. Yaxşı nədir, yaxşı idi, yaxşı olsun. Siz yağlısınız, maşallah olsun. Siz bu işləri görə-görə gəlmişsiniz, yaxşıdır. Allah qismət eləsin, seçili düzgününə, halalına, yaxşısına olsun, inşallah. Geçirin, sizin də problem gəlir, qısa bir müddətdə, Allah, yavaş-yavaş həll edin. Düzgün buyurursunuz. İstilik böyük problemdir və əlbəttə belə şeylər var ki, canına da çox onu həll eləmişik. Bu istilik böyük Allah canına sağlaşırsınız. Hörmətli prezidentimizin qarşısında elə bir deyirsiniz, Allah canına sağlaşırsınız. Bu millətə də istilik də lazımdır, valla yaxşı gün də lazımdır. Allah canına sağlaşırsınız, xeyrisindən inşallah yaxşı olsun. Düşərinin uğurlu olsun. Amin, amin. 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 Amin, amin.
siz bayaq çox gözəl qeyd elədiniz. Keçəyir şəhərinin bütün resursları, hansı ki hər şey ola-ola Keçəyir şəhərdə, həm işıq, həm qaz, hər şeydən ola-ola, amma əziyyət çəkilir. Yəni bu problemlər, ən çox əziyyət çəkdiyimiz problemlər bunlardır ki, yəni həm işıq pulu, su pulu, yəni bizlərə çox əziyyət verir. Və bağışlayırız, kanalizasiyalar iyi yürürlər. Yəni ən böyük problemimiz, binaya düşə bilmir. Uşaq üçün məhlədə oynaya bilmir. Yəni çox əziyyət çəkilir. İnşallah tezliklə arzu edirik ki, bu problemlər aradan qalxar. İnşallah. Mənim yerə gibi heç kimə səs verməmişim. Qardaşım, sizə uğurlar arz edirəm, ay qardaşım. Amin. Allah sizi qorusun. İnşallah. Sizin də həmişə köməyiniz olsun. Amin. Allah şəhəsində. Mən öz adımdan deyirəm, öz ailəm adımdan deyirəm ki, bizim, belə deyək, parlament həqiqətən cavanlaşmalıdır. Və cavanlarda yeni ideyalar və gözəl düşüncələr çox olur. Və bu yeni ideyalar, gözəl düşüncələrin hamısı dövlətin inkişafına yönəlir. Və bu cavanlar özləri görürlər. Məsəl üçün, Sabir müəllimdən mən eyni yaşda mən bilirəm ki, bu da bu insanlar mənim kimi tələbə olub və tələbəçilikdə nə çətinliklər görmüşük. Və bunu görə-görə sıravi əhalinin, millətin içində gəlmişik. Və mən belə dəqiq bilirəm ki, Sabir müəllim bu problemlərin hamısını özü bilir və inşallah bizim şəhər üçün yeniliklər eləyəcək. Bizim özü qeyd elədiyi kimi 10 gəncdən 3-ü işləyir, 7-si işləmdir. Mən şəxsən alt təhsilim var, mən də işləmdim. Niyə işləmdim? Çünki şəhərdən getmək istəmir. Bura mənim şəhər. Mən niyə buranı tərk edeyim? Bakıda niyə işləyim? Mənim şəhərimdə mənə iş verir, mən burada işləyim. Mənə bu şəhərdə lazımdır. Burada böyümüşəm, evladım da burada böyüyür. Mən istəyirəm bizim şəhər gözəl olsun. Bir gənc kimi istəyirəm bizim şəhər gözəl olsun. Bizim şəhər, belə deyək, gedirik Avropada görürük, deyək, hansısa bir Almaniyanın Köln şəhəri. Gözəl tarixi abidələri, nəyi, turizm mərkəzləri. Axı, bizdə niyə olmasın? Bizdə nə əksikdir? Gözəl, biz elmdən desək, su anbarıdır. Amma Lordildə desək, dəniz kənarımız var, çimərliklərimiz var. Orada gözəl otellər yaratmaq olar, dövlət sərmayə investisiya cəlb eləməlidir. İş adamları orada iş görməlidir. Və biz də orada gedib işləməliyik. Heç nə olmaz, mən təhsilliyəm, mən orada gedirəm, hansısa bir vəzifədə işləyərəmsə, gör nə qədər təhsilsiz insanlar var. Onlar da gedər, texniki işlərdə işləyər və yaxud digər elə işləyən var ki, təhsili yoxdur, gözəl savadı var. Gözəl savadı var, adam iş axtarı tapa bilmir. Gedirsən, şofer işləmək istəyirsən, deyir, diplomunuz var mı? Deyək, yoxdur, amma elə yerlərdə diplomu heç soruşmayacaq. Çünki işçi lazım olur. Yerli adam lazım olacaq ki, orada işləsin, müəyyən məvazir verilsin və o da bu şəhərdə özü üçün, öz lazım olan ehtiyaclarını qarşılasın həmən məvazir üçün. Mən yenə də sizi dəstəkləyirəm, təbrik edirəm, şad olduq ailəmiz adından, şəhərimizin adından deyirəm. Şad olduq ki, siz bu illərin bu mübarizəyə qoşulmuşsunuz. İnşallah mübarizədə qələbə ilə çıxarsınız. Və gənc kimi də sizə yenə gənc olaraq deyirəm ki, gənc kimi də sizə dəstək olacaq və olmuşuq. Bu gündən sonra da seçilərsiniz və bizim kimi gənclərin həmişə imdadına deyək çatasınız. Var, mən hamısını paylaşmışam, Allah qəsəkdir. Gəl, da otmayı seçiyorlar, qutarıdır. Mən heç kimə səs verməmişəm. 80-ci ildən buradayam. Nə qədər seçki olub da heç birinə amma sağa gəlib, Allah qoysa, gör nə qədər adam gətirəcək. İnşallah.
çəkirdi. Borcumuzdur qardaş, borcumuzdur. Uğurlu olsun, şərli olsun inşallah. Gözəl. Biz ona gəl, gəl.